Salam dəyərli izləyicilər, mən Fəxri Məmmədov. Yenidən Avtomobil TV olaraq Bərdə Maşın bazarındayıq. Arada bir həftə bazara gəlmədim, yəni müəyyən səbəblərə görə. İndi bazara girmişəm, baxıram maşallah olsun, bazar doludur. Yəni tam bura bazarın girişidir, bazarın girişindən düz arxaya qədər yetərə qədər avtomobillər var. Və biz də keçək bazara görək, bazarda avtomobillərin qiyməti nə vəziyyət. İl 2012'dir, ponlu fulldur, 2 turbodur, maşın 5 kraska maşındır, hər bir abadanlığı da var, yəni təkərlərlə belə təzə, zafas təkəri altına vurulmuyor. Maşın yəni ürəyin istəyən maşındır, ponlu fulldur, panorama lüktür, arxa qabası deniləyən qızdırıcısı, 4 çəkən, nə bilim, hər bir şey. Maşın ürəyin istəyən maşındır. Bunlar 2 turbo motordur, 3-5'ə bərabərdir. O motor tənzimləmə var, hər maşında olmurdu. O eksportlu variantda çıxır onlar. Pnovkanın işarə iləndi, benzin az yandırmaq üçün, tənzimləmək üçün. Onlar hamısı avadanlıqdır da, qiymətdə də şərtdir. Salona keçək yaxın. Buyur. Təxminən nə qədər yol getmiş olaraq salona? 62.000, 63.000'ə yaxındır da, orijinal probekdir. Yəni, biri var çəkilər, biri də yox. Yağın da 2 gündür dəyişmişəm, baxa da bilərsiniz. Start-stopdur, yəni prostoy deyil də. Monitor, arxa görüntüsü, hər bir şeydə işləyir. Yəni, burada əlavə bir şərhə ehtiyac yoxdur. Maşın göründüyü kimi, həm daxildən, həm xaricdən çox səliqəlidir. Bəli. Yəni, avtomatik işıq yanmağı, eləməyi, hər bir şey yəni şərtdir də. Qardaş, qiymət məsələsində soruşaq dəndə? Soruşaq, qiymətin də 23.500-ə deyirəm. Çox gözəl, sakit işləyir. Səssiz işləyir. Təbii ki, təzə maşındır, hər bir şey tam qaydasındadır. Qiymət desə deyirəm də? 23.500 manat. Yəni, razılaşmaq olar? Bəli, olur. Əlaqə nömrəni istəyirsəniz? 050-837-84-84. Avtomobilə harada baxa bilərlər? Ağdamda. Salam qardaş, bazar olsun. Danış görək bizə bu Priora haqqında. Əleyküm salam. Priora 2015-in Priorasıdır. Mən bir-iki yerində bu Ferində zadında kraska var. Dolu maşındır. Dolu deyərkən nəyi nəzərdə tutursan? Yəni bütün komplektasiyalar zadlar var. Bu sliteldir, kolonkasıdır ondan sonra. Əlavə avadanlıqlardır. Yəni bunu belə, yəqin ki, özüm sonradır. Elədir. Mercedes amortisi satırardı. Rahatçılıq içində. Zapaskası altına vurulmuyor belə, onu deyim. Yəni belə, rəngi də ki, göz qabağında. Yəni, təhtətikdə olan maşınlardır. Qardaş, indi bax bu cürə, bu gözəllikdə maşının qiyməti. 14.000 deyirik, yəni ki, real alıcı olsa razılaşar. Mobil TV-də daha canlı görürük burada. Hissə-hissə hər bir şey haqqında danışa bilir. Oldu ki, gördü Avtomobil TV-də zəhv vurdu. Buna görə əlavə bir dəyişkənlik var? Var, var. Niyə yoxdur ki, var. Aha, Avtomobil TV-dən gələnlərə xüsusi indirimimiz olar yəqin ki. Sizin xətrinizə görə. Əlaqə nömrəni deyək. 050-747-47-45. Çox gözəl qədər. Bazar olsun. Biz də keçək salona, baxaq görə salonda nələr var. Sən dedin ki, dolu maşındır da. Təzə praşifə yazılıb. Bunda özünün səs sayıb. Maşallah, maşallah, maşallah. Monitora qədər hər bir şey var. Vaz 21.010 qara rəngli. 2007. 2007. İli 2007, hə. Zavod detalları ilə, kraska oradan burdandır qardaş, altının təkərləri. Məsələn, salon qəşək öz zavod sidenələridir, qəşək xarici disklərlə. Maşında da bir dənə problem yoxdur. Sürəndə də ki, yəni, ay bunun nəyini dəyişdirim, nəyini dəyişdirim, o işlər yoxdur. Maşını ancaq sürmək lazımdır, benzinin ötüyü sür. Allah'a şükür, indi kuzadakı göz qabandır, özüm görsən, çəkirsən, bir dənə üstündən qapı, kril çıxıb, ayrı bir kril qapıda qoymur. Zavod nə boşluyub o da.
Gözəl. Qiymətlər budur. Qiyməti 9500-dür. 9500. Əlaqə nömrəni dəyişdik. 050 575 69 85. Çox gözəl. Çox. Dəyərli izləyicilər, sahibi ətraflı məlumat verdi. Bizə də düşür ki, ətraflı sizə avtomobili göstərək. Çöl hissədən danışdı ki, heç bir problem yoxdur avtomobildə. İçərini də göstərək. Yanacaqda həqiqətən də sərfiyyatı yaxşıdır. Bu isə salon. Sahibi bildirir ki, avtomobilə əlavə xərcə ehtiyac yoxdur. Tam səliqəli vəziyyətdədir. Altındakı diskidən, təkərdən, hər bir şeydən danışdı. İstəyənlər əlaqə saxlaya bilər. Əsas görmək istədiyiniz yerlər var. Çalışırıq ki, sizlərə göstərək həmin yerləri. Yəni, bu kişi avtomobilinə arxeyindir. Ona görə də ürəkli bildirir ki, mənim maşınımda problem yoxdur. Əlaqə saxlayın. Əldə eləyin. Təkər qaraldıram. Elə qara da maşındır. Əla. Deməli, izləyicilər yazırlar. Az da olsa yanacaqda fərq eləyən. Bunların içinə daxildir VAZ-21-015. Qara rəhli VAZ-21-015. Məlumat ver görüm, neçənci ildir? 2012. Sonra danış görək, çox vaxt deyirlər ki, bez detal olsun, kraska dəyməsin, nə bilim, nə olmasın. Yox, qardaş, bez detaldır, amma kraska dəyən yeri var. Yəni, çox bir yerində kraskası var da, indi kimisə allatmaq da düz iş deyil axı. Təbii ki, o da ki, xırda bir şeydir də, indi maşında kraska. İnsanın böyrəyin ciyarını dəyişirlər. Qaldı ki, maşında kraska. Düzdür, maşında kraska olur da. Həvəskarlar var da, maraqlanırlar. Bəli, var, onun indi həvəskarı, bez kraska olan o da baha qiyməti olur da, onu da fikirləşək, nəzər alır. Aydındır. Qardaş, 015 haqqında çox danışmağa gərək yoxdur, çünki hər kəs tanıyır, bilir ki, VAZ-21-015 nədir, nədir. Ona görə də birbaşa keçək qiymət məsələsinə. Qiyməti də qardaş 9300-ə deyirəm. Yəni təkər təzə, içi başı yığılıb, magnetofon, kolonka, qranatları, hər bir şey qəşə saz vəziyyətdə, yağı dəyişilib. Nəsə bir xərç tələb eləmir də bu. Yəni belə deyək, əsl kasıb malıdır. Aydındır. Yəni deyirlər hazır maşındır, otur sür. Bəli. Təbii ki, xırda xuruş xərclər olur. O təzə maşın da alınmalı. Amma hələ ki xərç tələb eləmir. Bəli, heç bir xərci yox. Çox gözəl qardaş. Avtomobilə bir maraqlanmaq üçün əlaqə nömrəsidir. 050-976-85-58. Çox gözəl, minnətdaram, bazar olsun. Buyurun, dəyərli izləyicilər, maraqlananlar əlaqə saxlaya bilər. Dəyərli izləyicilər, 2008-ci ilin VAZ-21-07 tünd albalı gedir də qardaş. Tünd albalı şəxsən mənim ən sevdiyim rəngdir. Çünki mənim də ilk maşınım elə bu rəhdə olub, tüm dalbalı. 2008-ci ilin maşınıdır, maşın dəyişən hissəsi yoxdur, kraska görmüyüb, yəni yaxından baxaq, hətta yəni burada belə çıxıqdan, yəni altından çıxan rəhdə də görürsən ki, maşında rəh yoxdur, yəni rəh vurulmuyub maşına. 2008-ci ilin maşınıdır, baxaq mühərrikə, yəni bu bakabin hissələrə, yəni ətraflı baxın. Avtomobildə hər bir şey, yəni bez detal olmağı, rəngin dəyməməyi çox yerdən bilinir. Adicə bir bakabinə baxaq buradan. Nə qədər səliqəlidir. Hər bir şey yəni. Özün göstərir bir sözlə. Qarşı tərəfdən də baxanda da yəni 90 nömrə ilə maşın demək olar ki, hər bir şeylə tamamlanır. Təkərlər, yeni təkərlər də altında. Keçək salona baxaq. Salon da təmiz, səliqəli. Doğrudan da çox səliqəli saxlanılıbdır maşın. Arxa və yan pərdələr demək olar ki,
əlavə nələrisə alıb qoymağa ehtiyacı yoxdur. Avtomobilin qiymətinə gəldikdə isə bu maşının qiyməti 8500 manata deyilir. Razılıq yolu var. 75 min probeqi olan bu avtomobilin bagaj hissəsi, yəni yenə deyirəm, bunlar hər biri bir sübutdur ki, avtomobildə hissə dəyişməyib və kraska görməyib. Qardaş, sən əlaqə nömrəni işləyək. 629-7505. Yəqin ki, 050. Hə, 050-dən qardaş. Əlaqə saxlayın. Gözəl avtomobildir, qaçırılası maşın deyil. Buyurun. Salam qardaş. Əleyküm əsəlam. Bazar olsun. Çox sağ olun. Allah köməyə. Belə yarım çıx çəkirəm. İndi məqsəd var da yarım çıx çəkmək. De görüm Vaz 21015. Yəni biraz maraq çoxdur. Yəni kanonludur ona görə. Danışıyorum neçəncidir? Bəli. İl 2012-dir. Bes krask ideal vəziyyətdədir. Zavodskoy maşındır. İçi baş polnu 5 yumqadır. 2 qat yığılıb içi başı. Dinamikin yerinə kimi yığılıb. Yəni 1 qram səsküyü yoxdur. Tərtəmiz hazır maşındır. Yəni 30. Təkərin dördünü təzə bağlamışam altına. Bunlarda əsas ekran, bəli. Təkərin 3-4 günü bağladım, təptəzə. Bunların əsas ekranıdır. Ekran tərtəmizdir, gül kimidir. Salonudur, ideal vəziyyətdədir, tərtəmiz. Bəli, salondur, tərtəmiz. Sinin yalanına cırığı sökür, heç nədir yox, tərtəmiz. Yəni səliqəli oturulur, səliqəli düşür. 78 min də probeqi var. Çox gözəl. 78 min demək olar ki, çox az probeqdir. Orijinal probeqidir. Qabaq aynasına kimi özünküdür, Zavodskoy. Yəni maşın gördüyünüz kimi də göz qabağında. Sən motorxananı da aç, baxaq, mühərrikə də baxaq, görək. Söyle ki, mora da təmizdirmi? Bəli, vidi figurası, görkəm də yerində. Maşallah, maşallah. Gül kimi. Bir söl detalı da baxın. İçəri bakabinə də baxın, gör nə qədər təmizlik var. Zavoddan nətən də... maşın götürürsən, maşın elədir. Vazdan elə bilir bu dəqiq götürmürsən, salafın maşını. Qiymət 11 min deyirəm. 11 min, yəqin ki orada bir razılıq olacaq. Həm də oradan bir 100 maaş, 200 maaş indi nəzərə alırıq. O da yəqin ki avtomobil TV-də olsa, əməlli başdı. Avtomobil TV-dən zəng gəlsə, indi eləyərik. Hə, çox gəlir. Əlaqə nömrəni de qardaş. 050-894-14-99. Dostlar, bu qardaş özü ətraflı məlumat verdi, aç baxaq. Ətraflı məlumat verdi, biz də sizə göstərdik, qiymətini də bildirdi. Doğrudan da maşın çox səliqəlidir. Yəni Vaz 21015 istəyən belə bir maşın istəməlidir. Belə bir maşın almalıdır. İnşallah ki, əlaqə saxlayın, avtomobil əldə edin. Qardaş, yanacağa görə ikinci bir Vaz 21015-dir. Yəni bunu çox adam istəyir, izləyicilərimiz yazırlar. Sən də buyur, bax bu Vaz 21015 haqqında da bizə bəyəxşi kimi dolğun məlumat. 2012-ci ildir. Aha. Bu da bes kraska maşındır, ideal vəziyyətdədir. Heç bir problemi yoxdur. Yəni xərci, xəsarət, heç nə də yoxdur. Bunda təkərə, təzə, dəmirinə kraska dəyməyib, bes kraska maşındır. Lüboy sənətkarı yoxlatdıra bilərsiniz. Bunda probeqi 82000-dir. Çox ideal vəziyyətdədir maşın. Yəni alan adam 30-un sürsündə 1 manat belə xərc çəkməyəcək maşınına. Bax o sözdən xoşum gəlir. Bəli. O qədər arxeyin olursan ki. Bəli, maşın hər bir detalına başıma cavab deyəm. Xadavoy təzə yığılıbdır. Ekran gül kimi, salon səliqəli. Tam ideal vəziyyətdədir. Yəni 015-dən 015-ə çox fərq var da. Yəni maşından maşan fərq var. Biri var incinmiş maşın, maşını incitməyiblər. Səliqəli sürüblər, qoruyublar. Bəli, maşın yəni göz qabağındadır. Bunun da qiyməti 11 minə deyirəm. Bəli, 11 min. Kapotunu da... Bunun da motorxanası. Bəli, indi oradan bir 100 manat, 200 manat nəzərə alırıq. Bu avtomobildə digər avtomobil kimi səliqəlidir. Bu avtomobilə də bir əlaqə nömrəsini 050-894-14-99. Çox gözəl, ətraflı məlumat üçün təşəkkür eləyirəm sənə. Hər iki maşın haqqında dolğun danışdın. Buyurun, əlaqə saxlayın. 94-ün maşınıdır. 1.8 motor, avtomat qarovka, kondisioner. Belə də yəni, ili köhnə olsa da elə bil xadavoy təzədir.
rahat maşındır. Yəqin ki, daxildə olan hər bir şey işdə. Ha, hamısı. Yay gəlir qabaqdan. Kondisioner. Hamısı işdə. Bəs de görüm, qiyməti nədir? Qiyməti 9000 nə deyirik də belə. Yəqin ki, razılaşasın. Deməklə döyür. 8.5, 8.6 nə bilim belə. Əlaqə nömrəni de görüm. Əlaqə nömrəsi 050-747-47-45. Olsun. Olsun. Çox gözəl, metalik rəngdə, C-class. Qardaş bildirir ki, dediyim qiymət, qiymətdə razılıq yolu var. Yəni, əlaqə saxlasınlar. Yer çərdə olan hər bir şey də tam olaraq işləkdir, iri köhnə olduğuna baxmayın. İstəyənlər əlaqə saxlasın. 94'dü, motor 2.4'dü sadə. Yani maşını bir dənə elə ki, beldən aşağı kraska vurulub. Qalan bakavinlərdir, dal qabaq kapotlardan hava çıxıbdı. Neçə il dedin? İli 94. Yani bu bildirirlər ki, çox adam ay yanacağı çox içir. Doğrudan da mı içir yoxsa? Yox, bir sənətdir. Bunlar da 80'da kimi 110 işitirdi. Ama 80'dan hani 110, 120, 130 kovalayanda 15'dir. Yani indi hal-hazırda çoxlar bunu yük üçün istifadə edirlər. Evveller hansı ki köhnə kişilər əyləşibdi. Ama indi çox adam təbii ki yükə salır. Yani yükə salınıb maşın yoxsa? Yox, mən yük vurmamışam. Yani məndən qabaq olsa da, yani 7 aydı məndədir. Yani mən yük vurmuram. Konkret özüm üçün elə belə marağa yığdırmışam. Diski, təkər, nəm, güzgü. Salon, motorxanasını da inşallah açarsınız, görərsiniz. Şurupuna kim hamısını təzə qoymuşum. Bəs qardaş, bunun qiyməti nədir? Bunun qiymətini 4.5 deyirəm. Yəqin ki, razılıq var, o yekun olmaz. Hə, var. 4.000-ə konkret verməmişəm. Aha, 4.000-ə verməmişsən, amma 4.5 deyir qardaş. Və əlaqə nömrə neçdə sənin? 050-423-2555. 423-2555. Baxaq biz də ətraflı maşına, qardaş deyir ki, özüm üçün yığdırmışam, diski, güzgülər, hər tərəfli deyir, yığdırıb sürmüşəm, deyir özüm üçün. Beldən aşağıda bildirir ki, kraska dəyibdir. Keçək salona da baxaq. Bu isə salon. Bax. Yəni, avtomobil göz qabağındadır, 94-cü ilin səhv eləmirəmsə dedi. Mühərrik 2.4 deyir qardaş. Yəni, çox adam yenə deyirəm, alıb hansısa bir işin aşıra bilər. Ona görə də əlaqə saxlasın. Kəstirir, nə bilim, süt zad daşıdırır, pendir zad. Yəni, burası mən kəsikə vermərəm, yəni, ürəyim gəlməz mənə şəxsən kəsikə vermir. Təbii ki, avtomobil bir dostdur. Yol yoldaşıdır, ona görə də çox adam bildirir ki, mən ona vəziyyəti verməmişəm, vermərəm. Əlaqə saxlayın, əldə eləmək istəyənlər. Salam qardaş, 06 sənindir. Buyur, məlumat ver, görün bu neçənci ildir. Bax, gəlirlər, baxırlar. İli 97-dir, Karovka 5, Difer'də heç bir problem yoxdur. Pul lazımdır, önce də satıl. Dənə elə belə çöldən çöldən, 03, 03 motorda heç bir problem də yoxdur. Pul təbii ki, hamımızın ehtiyacımızdır. Neçəyə də deyirsən? 4-3-ə deyirik. 4-3-ə. Hazırlıq var? Var, var, əlbəttə ki, var. Kanal vasitəsindən yıxsalar, yaxşı endirimlər olacaq. Eşitdiniz, dəyərli izləyicilər. Deyir, avtomobil TV vasitəsi ilə əlaqə saxlasalar, endirim olacaq, özü də dəyərləndiriləcək. Əlaqə nömrə neçdə o zaman? 050-455-6254. Harada baxa bilərlər maşına, yəni bölgə olaraq? Aha, maşın tərtər maşınıdır, yəni bəldəyə qədərdir, yəni buralardan da yəni gətirə bilərəm. Çox gözəl, çox gözəl, biz də baxaq ətraflı. Dostlar, məlumat verdi qardaş, bildirir ki, 97-ci ilin avtomobilidir, motor 03-dür, karobkası 5-dir. Ehtiyacım var, deyir. Təbii ki, hamımızın elə bir zamanı gəlib ki, ehtiyacı olur pula. Olar, olar qardaş, olar. Yəni, əlaqə saxlayın bu avtomobili də. Bəlkə də kimsə aldı, qardaşımız da işin aşırdı.
biraz kirli gətirmişəm. Hə, yəni yumadım da. Sonra 2010'du. Yani heç bir xərci yoxdur. Yani xərsiz maşındır. 5 karovka, motor usulünü motordu 06 ilə. Belə təkərlər hamısı təzə. Saz vəziyyətdədir. Cavanlarımızda belə bir qayda var. Deyək ki, bez detal, bez kraska. Onlardan nə var? Məndə maşın heç bir detal dəyişilməyib. Bir ildir məndədir. Yani indi məndən qabaq indi nə olubsa, indi yəqin ki onu alan baxacaq, alacaq da. Hə. Sən də mənim kimi yəqin ki başın çıxmır. Hə. Başım çıxmır. Yani bir ildə sürürəm. Bəli. Salonda nə? Salonda paxlavadır sizin nəyələri. Mangtfon 130 manat mangtfondur. Kalanka basavikdir. Hə. Belə. Qiyməti 7-4-ə. Yekundur yoxsa? Yekun 7-3-ə. Bəlkə avtomobil TV-dən gördürəsə. Belə barter də eləyə bilərəm. Ay maşallah. Nəyinə? Fərqi yoxdur. Nə olur? Fərqi yox deyəndə. Yəni sovet maşını ilə də belə. Hə, barter eləyərəm. Əlaqə nömrə neçə təkrardır? 050 359 09 92. Maşallah. Sağ olun. Allah köməyiniz olsun. Biz isə maşını sizə göstərək 2010-cu ilin hə. Vaz 21-07 deyir, təkərləri təzə. Qardaş bildirir ki, məndə harasısa dəyişməyib, hissə dəyişməyib, yəni, amma məndən hə, öncəsini bilmirəm. Salonda çəkək göstərək sizə. Barterdə mümkündür deyir. Hə, heç bir şeydə açmamışam, heç bir şeydə dəyişməmişəm hə, maşında. Çox gözəl. Dolu gətirmişəm. Belə gətirib, bax, belə də satır. Bildirir ki, barterdə eləyərəm, nə ilə olsa. Yəni, yəqin ki, Vaz 21-06, nə bilim, digər sovet istehsalı olan maşınlarla barter eləyər. Əlaqə saxlayın, əldə eləyin. Kişi, nəsə demək istədiyin söz var? Yox, yox. Salamdan zaddan. Yox. Kiməsə salam zadd demək istəyirsən? Hamıya salam verin. Var olasın.